Suallar mənə belə gəlir ki, Şadman Hüseynov sual vermək istəyir. Buyursun. Ancaq bununla da suallar tutarsın. Heydər müəllim, mən hadisələrin iştirakçısı olduğum üçün sual verirəm. Yoldaş Abdullayev, yoxsa Allah verdi, mən üzr istəyirəm, Allah verdi. Siz Gəncə ətrafında yerləşən polis idarələrinə, xanlara, Şəmkirə və ilaxirə hansı göstərişi vermişsiniz və Xanlar Polis İdarəsinin rəisi Vaqif Quliyevin vasitəsilə Laçın və Kəlbəcər polis əməkdaşlarına hansı göstəriş vermişsiniz? Hadisə haqqında səhər-səhər məlumat daxil olan kimi mən göstəriş vermişəm Şəmkir, Samux, Goranboy, Xanlar rayonunun rəislərinə ki, hər birinizdən 10-15 nəfərdən ibarət şəxsi heyəti, üstündə bir nəfər rəhbər qoymaq şərti ilə təcili gəlin Gəncə polis idarəsinə, onların sərəncamına şəhərdə kütləvi ixtişaş ola bilər, kömək eləyin, asayiş qaydalarını bərpa eləyin. Məqsəd bu olur. Bəs Laçın polis əməkdaşları, Laçın rayonunun, bir də Kəlbəcər rayonunun polis əməkdaşları Daşkəsən dağlarında, bir də Murovdağda. Onlar ermənilərin qarşısını kəsirdilər. Amma sizin göstərişiniz olur ki, onlar çıxsından gəlsinlər, amma o əməkdaşlar isə imtina ediblər. Və Vaqif Quliyevə sizin son sözünüz nə olur?